Salam dəyərli izləyicilər. Bugünkü verilişimizdə dilin insanın düşüncəsinə, davranışına təsirindən danışırıq. Mövzunu müzakirə etmək üçün qonağımız Adunun teatru, diksiya təlimçisi, filoloq Xəyalə Məmmədzadədir. Xoş gəlmisiniz. Xoş gördüm. Xəyalə xanım, niyə savadlı danışan insanı cəmiyyətdə özünü göstərir deyib susturmağa çalışırlar? Çox gözəl sualdır. Çünki savadlı danışıq çətindir. Biz savadlı ola bilərik, dünya görüşümüz zəngin ola bilər, amma onu nitqimizdə sərgiləməyə bilərik. Biz savadlı danışanda burada təkcə qrammatik qaydalara uyğun danışıqdan söhbət eləmirik. Biz həm də vurğunu, intonasiyanı, ardıcıllığı, rabitə əlaqəsini qorumağa çalışmalıyıq. Burada həm də işin içinə fikri necə çatdırdığımız da daxil olur. Yəni emosional nitqimiz necədir? Biz birdən-birə coşub fərqli bir şəkildə cavab verə bilərik və yaxud da pauzaları düzgün yerində istifadə etməyə bilərik. Vurğunu fərqli yerdə, məntiqi vurğunu fərqli yerdə istifadə eləyə bilərik. Belə olan halda fikrimiz məqsədini aşa bilər. Yəni mən başqa bir fikri söyləmək istəyirəm, amma qarşı tərəfə ötürmək istədiyim fikir kənarda qalır. Ötürdüyüm tamam kobud, bəlkə də yüksək tonda, özümdən asılı olmayaraq çıxış eləyən bir mətni təqdim eləyirəm. Ona görə də danışıqda savadlı olmaq həm önəmlidir, həm də çətindir. Çünki bir çox nüans diqqət mərkəzində olmalıdır. Eyni ilə mən bunu maşın sürməyə bənzədirəm. Çünki eyni anda biz diqqətimizi orada bölməyi bilməliyik və deyəcəksiniz ki, yaxşı bu necə olur? Biz bunu necə nəzarətdə saxlayırıq? Bu vərdiş halında olur. Daim nəzarət eləyəndə, daim nitqə diqqət yönəldəndə getdikcə artıq biz bunu avtomatik özümüzdən eləməyə başlayırıq. Belə olan halda da heç bir problem baş vermir və münasibətlər yolunda axarında davam eləmiş olur və fikrimiz ən əsası aydın olur. Xəyalə xanım, fikrini çatdıra bilməmək insanın sevgisinə, işinə, taleyinə təsir edə bilərmi? Bəli, təsir eləyə bilər. Niyə? Çünki əgər biz fikrimizi çatdıra bilmiriksə, oradakı həyat qayəmiz aydın olmur. İşdə də belədir. Biz işdə əgər məqsədimizi bildirə bilmiriksə, burada olan gedişatı necə təsirləndirmək istəyiriksə, bu heç kimə aydın olmursa, belə olan halda bəli, işlərimiz yolunda getməyəcək. İşdə də münasibətlər işdən mənə elə gəlir ki, daha öndədir və daha həlledicidir. Taleyimizdəki rolu da belədir ki, taleyimizi, ümumiyyətlə həyat şəraitimizi müəyyənləşdirən münasibətlərdən keçir. Bəzən diqqət eləmisiniz, çox yaxşı bir kadrdır, işçidir, mütəxəssisdir, amma insanlarla yola gedə bilmir, ünsiyyət qura bilmir. Belə olan halda nə olur? O savad, bilik sanki geri planda qalır. Çünki insan fikrini ifadə eləyə bilmir, hamı ilə kobud və yaxud da qısa, konkret danışır. Belə olan halda da nəticə yaxşı olmur. İnsanlar onu anlamaqda çətinlik çəkirlər, eyni zamanda ünsiyyət toqquşmaları baş verir və nəticə ürək açan yerə gedib çıxa bilmir. Ona görə də bəli, taleyimizə təsiri həddindən artıq çoxdur. Bəs yaxşı, belə izah eləyib deyirsiniz, amma nə etməliyik onu demirsiniz deyə sual ünvanlaya bilərlər. Bunun üçün nitqə diqqət eləmək lazımdır. Dediyim kimi hər bir nüansına, hər bir detalına. Bəli, kobud danışıq bizim daxilimizdən gəlir. Hətta belə bir söz var ki, fikrin nədirsə, zikrin də odur. Yəni beynimizdən axanları biz dilimizə doğru şəkildə gətirməliyik. Mənim anında beynimə gələn nə isə mən olduğu kimi ifadə eləyəndə o yaxşı səslənmir. Çox zaman yaxşı səslənmir. Bunun üçün nə edirik? Ən azından bir 10 saniyə düşünürük ki, mən bunu deyim ya deməyim və yaxud da hansı formada deyim. Necə desəm qarşımdakı insana xoş olar. Belə bir 3 qayda var hətta. Nə deyirəm, necə deyirəm, kimə deyirəm. Nə dediyim çox önəmlidir. Çünki mövzu qarşı tərəf üçün maraqlı olmalıdır. Bəlkə də elə bir mövzudan danışacağam ki, onun üçün qətiyyən maraqlı deyil və diqqət kəsilməyəcək. Mənim danışdıqlarım sanki mənasız olacaq. Daha sonra necə deyirəm, necə təqdim eləyirəm. Deyək ki, çox həssas insandır, onun ürəyinə dəymək çox rahatdır və mən birbaşa konkret şəkildə deyirəm ki, bu belədir. Və yaxud da bunu belə elə.
Eləsən yaxşı olar yox, eləyə bilərsənmi yox? Bunu belə elə. Elə işdəki təlimatlar da belədir. Bunu belə elə. Qarşı tərəf də birdən-birə eləyəcəyi halda bir qədər qıcıqlanır və o işi yerinə yetirmir. Bütünlükdə o layihə və yaxud da işin gedişatı ləngiyir. Daha sonra o dediyim kimi kimə deyirəm məsələsi həmin o hissəyə daxil olur. Bəli, mənim qarşımdakı insan və yaxud da insanlar necə danışıq istəyirlər? Elə adam var ki, ona elə fikri konkret demək lazımdır. Çünki o xırdaçılığı, detalları sevmir. Həmin o xırdalığı sevməyən insana detallı izah maraqsız, yorucu gələ bilər. Yox, elə insan var ki, misal üçün mən eləyəm, detallı danışmağı və dinləməyi sevirəm. Amma elə adam var ki, qısa konkret, hə və yaxud da yox cavabını sevir. Ona görə birinci dinləməyi də bacarmalıyıq. Sakit dinləyici olandan sonra yaxşı danışana çevrilirik. Artıq bilirik ki, bu adamın arzusu nədir, ona lazım olan nədir və biz nə verməliyik. Ondan sonra gedişat çox rahat olur. Xəyalə xanım, bu gün ünsiyyətdə qarşılaşdığımız problemlərdən biri də ədəbi danışdığımız təqdirdə bizi süni adlandırmaqlarıdır. Bunun səbəbi nədir? Bu gün qarşılaşdığımız problemlərdən biri də doğrudur, budur. Niyə belədir? Çünki biz ədəbi danışanda orada təkcə danışığımız olmamalıdır. Eyni zamanda hisslərimiz, emosiyalarımız, jestlərimiz, bədən dilimiz də rol oynayır. Əgər sırf danışığı təqdim eləyiriksə və biz kitab cümlələri ilə danışırıqsa, orada heç bir vurğu, intonasiya, emosiya yoxdursa, danışdığımız mövzuya uyğun təbii ki, yoxdursa, danışığımız süni adlana bilər. Yox, əgər qarşımızdakı insan ədəbi dildə danışığı bacarmır və yaxud da bunu əlçatmaz hesab eləyirsə, biz orada nə qədər ədəbi cümlə qururuqsa quraq, ona əlçatan olmadığı üçün, o doğru danışığı, məişət üslubunu qəbul elədiyi üçün ona o süni və uzaq gələcək. Rahatı qoyub həmin o çətinə getməyəcək. Çünki orada anlamaqda çətinlik çəkdiyi sözlər var. Halbuki gündəlik danışıqda, məişət üslubunda 5-10 sözlə həyatını keçirə bilir və yaxud da fikrini ifadə eləyə bilir. Orada isə sinonimlər var, çox eşitmədiyi sözlər var, pasiv lüğətində olan, mənasını az-çox xatırladığı, amma çox da aşina olmadığı sözlər var. Ona görə də o sözləri dartıb gətirmək və yaxud da qarşı tərəfdən mənasını soruşmaq ona çətin gəldiyindən, bugün o rahata qaçır, digər yerlərdə olduğu kimi. Biz necə ki, rahat şəkildə hər bir şeyi əlçatan əldə eləyirik, heç nəyin axtarışında deyilik. Eyni şəkildə də qarşı tərəfi dinləyəndə çətinlik çəkirik. Fikirləşirik ki, elə o da mənim kimi danışsın və yaxud da jest, mimika, bədən dilinə diqqət eləməyim. Elə bir-iki cümlə ilə bütünlükdə fikrini ifadə eləsin, qısa, lakonik və eyni zamanda asan. Mən onun danışığını rahat qəbul eləyə bilim. Halbuki burada süyniliyi yaradan digər detallar ola bilər. Bəli, ola bilər ki, qarşı tərəf bədən dilini danışığına uyğun istifadə eləmir. Danışıq fərqli bir yerdədir. Bədən dili robot kimi, mən burada əlimi belə eləməliyəm və yaxud da jest belə olmalıdır, mimikam gülməliyəm və yaxud da donuq dayanmalıyam. Halbuki bu artıq sizin danışığınıza uyğunlaşır. Həmin anda siz hansı fikri ifadə eləyirsinizsə, hansı emosiya ilə çatdırmağa çalışırsınızsa, o özlüyündən gəlir. Siz onu planlı şəkildə eləmirsiniz. Bəzən mənə tələbələrim deyirlər ki, Xəyalə xanım, sizin fikrinizdə qəliblər şəklində bunlar yer alır ki, sualı verdiyi anda siz o cavabı cavablaya bilirsiniz və yaxud da o sualı rahat şəkildə cavablandırırsınız. Deyirəm ki, bu qeyri-mümkündür və belə eləmiş olsaq çox süni alınır. İnsan həmin an başqa bir hissdə olur, ondan 5 dəqiqə əvvəl fərqli bir hissdə olur. Ona görə bir-birinə uyğun gəlməyəcək. Belə uyğunsuzluq da qarşı tərəfdə təbii ki, süni danışıq və yaxud da süni görüntü ifadəsini özündə göstərəcək. Sizcə insanın xarakterini nitqindən müəyyənləşdirmək olar? Bu sualın cavabı biraz genişdir. Çünki razıyam. İnsanlarla ünsiyyət quranda onun xarakterini az-çox müəyyənləşdirmək olur.
Çünki artıq bilirik ki, sakit tonda danışırsa, aşağı tempdə davam eləyirsə və yaxud da sözləri, cümlələri deməkdə o qədər də tələskən deyilsə, sakit təbiətli insandır, səbirli insandır, dinləməyi bacaran insandır. Yox, qaça-qaça danışırsa, misal üçün, salam necəsən, neyirsən, bu şəkildə danışıb hərflərin çoxunu yeyirsə, elə cəld, həyatda hər bir işə qaçan və yaxud da səbirsiz insandır. Kimi müəyyənləşdirmək olur. Bayaq dediyim kimi, əgər kobud fikrini ifadə eləyirsə, deyək ki, qısa konkret danışırsa, biraz əsəbi xarakterdə insandır deyə bilərik. Amma gəlin razılaşaq ki, insan həmişə eyni əhvalda olmur. Bir dəfə gördüyümüz insanı bir 5-10 dəqiqəlik ünsiyyətlə təyin eləməyə çalışsaq ki, bu necə bir insandır, biraz haqsızlıq eləmiş olaraq. Çünki həmin anda onun deyək ki, gərgin bir günü ola bilər və o gərgin günün təsirindən, o keçirdiyi günün əhvalından bizə yaxşı olmayan, o qədər də xoş olmayan cavablar verə bilər. Və ya həmin anda ağlına gələn nə isə birbaşa ifadə eləyə bilər. Həmin gün yaxşı keçirmədiyi o əhval bizə fərqli bir tərzdə yansıya bilər. Hər tərəfli yanaşmaq lazımdır ki, mən bu insanı 3 dəfə görmüşəm, tutaq ki, 5 dəqiqə söhbət eləmişəm və 5-də də ürək açan xoş nə isə deməyib. Bu şəkildə dəyərləndirsək, deyə bilərik ki, bəli, ünsiyyət insanın xarakterindən xəbər verir, danışığı, nitqi insanın xarakterindən xəbər verir, amma bunu bir qədər detallı təyin eləmək, təhlil eləmək lazımdır ki, o təhlil bizə konkret nəticəni vermiş olsun. Bu gün çox rastlaşdığımız problemlərdən biri də uşaqların nitqində olan geriləmədir, valideynlərin loqopedə müraciət etməsi, psixoloqa müraciət etməsi, şagirdlərin, övladlarımızın özünü ifadə etməməsi böyük aktual bir problemdir. Bu haqqda nə deyə bilərsiniz? Günümüzün doğrudur, qanayan yaralarından biridir. Niyə belədir? Çünki sosial şəbəkələr bizim özümüzün də nitqimizdə gerilik yaradır və bu nitq geriliyi uşaqlara da sirayət eləyir, istər-istəməz. Çünki artıq valideynlər evdə özləri də söhbət eləmirlər, danışığa üstünlük vermirlər. Hamı qısa, konkret, ismarışlar vasitəsilə fikrini ifadə eləyir və ünsiyyətdən qaçır. Çünki o sosial şəbəkənin verdiyi rahatlıq, orada olan o əlçatanlıq və artıq uzun-uzadı heç nəyin bizim hövsələmizə uyğun gəlmədiyindən biz səbrimizi ona yönəldə bilmirik. Yaxşı danışım və yaxud da oturum söhbət eləyim. Bu kimi anlayışlar keçmişdə qalıb elə bil. Çox az ailə tanıyıram ki, evdə çox ünsiyyət qursun, çox danışsın, uşağın yanında çox danışsın, elə uşağın özü ilə birbaşa danışsın. Ona görə də artıq nitq geriliyi bəli, çoxlaşıb və görürük ki, günü-gündən də artır. Bu çoxalmanın nəticəsi elə orada olan o nəzarətsizlikdir. Və yaxud da nəzarət eləmək istəyirik, amma bacarmırıq, adını veririk. Çünki davamlı eləmirik, nizamlı getmirik. Baxırsan ki, 2-3 yaşında uşaqlar artıq rahat şəkildə sosial şəbəkədə özləri istədikləri kimi, necə deyərlər, günlərini keçirirlər, vaxtlarını sərf eləyirlər. Bunun qarşısını almaq da həddindən artıq çətinləşib. Niyə belədir? Çünki evdə hamı sosial şəbəkə istifadəçisidir. Uşaq da onu gördüyü üçün gördüyünü eyni şəkildə təqlid eləyir, təkrarlayır. Eyni proses təkrarlanır. Bizim necə deyərlər, böyüklər dediyi kimi dövrümüzdə isə bu yox idi. Valideynlərimiz sosial şəbəkədən istifadə eləmirdilər. Maksimum xəbərlər proqramını izləyirdik və yaxud da başqa vacib nələrəsə üstünlük verirdik. Bir kitab oxuyurdularsa ona baxırdıq, yararlanırdıq. Nağıl kitabları oxuyurdular, onu dinləyirdik. Artıq başqa-başqa sahələrə yönələ bilirdik və fikrimizi yaxşı ifadə eləmək oradan gəlirdi. İndi başqa bir sual ünvanlanacaq ki, kitab mı oxumalıyıq, uşağın nitqi yaxşı inkişaf eləsin? Tək bu deyil. Ümumiyyətlə ünsiyyət, danışıq, fikrini ifadə elə. Sən yaxşı fikrini ifadə eləyə bilsən, uşaq da yaxşı ifadə eləyəcək. Yox, sən qısa konkret ifadə eləyirsənsə və yaxud da nitqinin üzərində düşünmürsənsə, mən yaxşı danışa bilirəmmi? Hamı məni səhv anlayır, yox. Mən necə danışıram? Ümumiyyətlə mən doğru çatdırdım fikri.
Yoxsa doğru çatdıra bilmədim? Problem məndədir, yoxsa cəmiyyətdədir? Bax bu haqqda düşünmək lazımdır. Hamı deyir ki, məni anlamırlar. Eyni fikirdir, məni anlamırlar. Hamı məni qaralayıb, mənim fikirlərim səhv anlaşılır. Bəs yaxşı, bu qədər insanın səhv olma ehtimalını dəstəkləyirik. Amma mən fikrimi doğru demirəm fikri bizim heç şuurumuzun yaxınlığından da keçmir. Niyə görəsən? Elə fikirləşək ki, bəlkə mən doğru ifadə eləyə bilmirəm. Bəlkə burada hardasa düşünməliyəm. Düşündüyüm kimi, birbaşa ağlıma gəldiyi kimi demək bəlkə doğru yol deyil. Çünki getdikcə baxırıq ki, bu nəsildən nəslə ötürülür. Və sosial şəbəkənin verdiyi o qısa konkret dil, sözlərin qısaldılması, vulqar sözlər, varvarizmlər, dilimizə gələn o varvarizmlər də elə buradan yola çıxır. Və yaxud da elə fikir var ki, onu o qədər qısa şəkildə yazırlar ki, oxuyub düşünürsən ki, burada ümumiyyətlə nə demək istəyir? Salamı biz artıq sılımı yazırıq. Hətta bir ara bu çox vüsət almışdı. Hazırda bir balaca hiss eləyirəm ki, azalıb, rahat-rahat yazmağa başlamışıq. Necə sənin nıcısı kimi yazırdılar. Və mən bunları gördükcə çox təəccüblənirdim ki, insan necə öz fikrinə bu qədər hörmətsiz yanaşa bilər. Salam sənin verdiyin salamdırsa, o bütöv olmalıdır. Belə yanaşmaq lazımdır. Bəlkə də düşünəcəklər ki, çox dərinə gedirəm, çox burada mən incəliklə fikrimi ifadə eləyirəm, amma mənə elə gəlir ki, biz çatdırmaq istədiyimiz fikrə çox həssas yanaşmalıyıq. Çünki dəyərimiz buradan yola çıxır, ölçülür. Mənim sözümün çəkisi olmalıdır. Əgər qarşı tərəf düşünürsə ki, mən sözümü qarşımdakı insana uyğun deyirəm. Bəli, bu fikir yaxşı fikir deyil, amma o ona layiqdir. Xeyr. Deməli, mən ona layiqəm. Mənim ağzımdan çıxan sözün tərzi, ifadə şəkli mənə uyğundur. Əgər mən onu özümə yaraşdırıramsa, onu ifadə eləməyi, deməyi yaraşdırıramsa, deməli, burada qarşı tərəfin heç bir günahı yoxdur. Məsələyə belə yanaşmaq lazımdır. Ona görə sosial şəbəkədə olan hər şeyi uşaq doğru hesab eləyir. Çünki görür və fikirləşir ki, orada ifadə olunursa, mənim valideynlərim də buna baxırlar, hamı buna baxır. Deyək ki, məktəbdə də uşaqlar belə danışırlar və belə görürlər. Bunun qarşısını almaq istəyən heç bir insan yoxdur. Demək ki, qəbul olunan da budur. Mən nəyə görə fərqli nəyəsə yönəlməliyəm və yaxud da nitqimi inkişaf elətdirməliyəm? Ona görə valideynlərin əksəriyyəti indi artıq uşaq təlimlərinə yönəlirlər. İstəyirlər ki, uşaqları yaxşı danışsın, susmasın. İndi özünə qapanan uşaqlar daha çoxdur. Əvvəl bizi susturmağa çalışırdılar. Xatırlayırsınız, biz danışanda, harasa qonaq gedəndə valideynlərimiz bizi belə masanın altında sıxışdırırdı ki, sus, sakit dur, ayıbdır, danışma. Amma indi nə edirik? İndi deyirik ki, utanma, qorxma, de, nə istəyirsən, nə demək istəyirsən? Çünki qorxurlar, fikirlərini ifadə eləməyə çəkinirlər və yaxud da heç ifadə eləyə bilmirlər. Necə deyim, hansı formada deyim bilmirlər. Çünki biz də bilmirik. Biz də özümüzü o qədər sıxmışıq və günümüzdə artıq qısa konkret ifadə eləməyin yollarını tapmışıq. Bunları dediyim kimi xarici sözlərlə və yaxud da qısa ifadələrlə deyə bilirik. Jestsiz, mimikasız, yəni mən belə rahatam, qısa deyim, onsuz da anlayarlar. Və yaxud da elə adam var ki, konkret şəkildə istəyir ki, onu gözünə baxıb anlayasan, ümumiyyətlə danışmasın, üzündə heç bir ifadə olmur. Və gəlir, görürsən ki, artıq getdikcə ünsiyyət azalır. Və biz danışmaq istəmirik. Biz bir-birimizlə ünsiyyət qurmaq istəmirik. Maraqlı şəkildə bir-birimizə yazdığımız o ismarışı, yazdığımız o mesajları üz-üzə oturub danışmaqdan qaçırıq. Bir-birimizi tanımağa mı qorxuruq, ünsiyyət toqquşmasından mı qorxuruq, konfliktdən mi qaçırıq? Burası biraz müəmmalıdır. Hər insanda fərqlidir. Xəyalə xanım, təəssüflə vurğulamaq istəyirəm ki, bu gün yeniyetmələrdə öz fikirlərini daha sərt formada, daha yüksək, necə deyərlər, qışqıraraq ifadə etmə tərzi formalaşıb. Bunu necə aradan qaldıra bilərik? Bu haqqda nə deyə bilərsiniz? Bu çox yaxşı olmayan vərdişlərdən biridir. Mən də rastlaşmışam və gördükcə də çox təəssüflənirəm, heyfsilənirəm, necə deyərlər. Niyə belədir? Bu da
elə bizim ailələrimizdən gəlir. Mən həmişə deyirəm, nitqlə psixologiya vəhdətdədir, bir-birinə bağlıdır. Biz görmüşük ki, daim valideynlərimiz susublar, fikirlərini ifadə edə bilməyiblər və o susan tərəflər həmişə öz sərhədlərindən keçiblər, öz həyatlarından keçiblər, nələrisə qurban veriblər. Bir növ fədakar olublar. Həmin o fədakarlığı sanki yaşamaq istəməyən indiki dövrün uşaqları, gənclər hər bir şeyə qısa konkret yox deyərək, qışqıraraq, sərhədlərini qalın-qalın cızaraq ifadə edirlər. Halbuki doğru sözü deyəndə biraz haqlı ikən haqsız vəziyyətə düşmək tərzi, anlayışı da olur. İnsan gərək elə ifadə eləsin ki, orada sərhədin müəyyən olunsun, fikrin qəbul olunsun, amma eyni vaxtda da sən səhv olmayasan. Yəni haqlı ikən haqsız olmayasan. Bunu eləmək də, həyata keçirmək də olduqca çətindir. Çünki nəzarətdə saxlamaq lazım olan o qədər məqam var ki, o qədər nüans diqqət mərkəzində olmalıdır ki, yenə bayaq dediyim kimi, biraz təkrar olacaq. Nə dediyin kimi, necə dediyin önəmli olur. Qarşı tərəfdəki insan önəmli olur. Oradakı şəxs sənin dediyini sərhəd kimi qəbul eləyirmi? Onun ümumiyyətlə düşüncəsində bu normaldırmı? Bəli, mənim yox dediyim nə isə o yox kimi qəbul eləyəcəkmi? Yoxsa əksinə təkid eləyəcək, biraz da dediyində israrlı olacaq ki, xeyr, sənin o sərhədin burada keçərli deyil. Burada belədir, burada qayda belədir. Bununla getməlisən. Ona görə də önəmli olan odur ki, həmin o qışqıraraq deyilən fikrin hansı səviyyədə dəstəklənməsi var. Düşünməliyik ki, mən indi burada qışqırdım, düzdürmü? Bu qışqırığımın nəticəsi nə oldu? Bir yandan da gənclər nəyə diqqət eləyirlər? Hardasa deyək ki, 3 nəfər dayanıb, üçü də eyni fikri deyir və yaxud da nə isə istəyir. Orada bir neçəsi aşağı tondan, mülayim şəkildə ifadə eləyir, biri isə arxadan qışqıraraq deyir. Və o mülayim şəkildə öndə dayanan 2 nəfərə heç kim baxmır. Arxadan qışqıran o adama baxırlar ki, o nəsə deyir orada. Görün nə istəyir. Axı belə tərəfi də var. Ona görə cəmiyyət baxır ki, və yaxud da cəmiyyətdəki yeni fərdlərimiz, gənclərimiz, uşaqlar baxır ki, o arxadan qışqıranın fikri dinlənilirsə, öndə mədəni şəkildə, axıcı tonla, sakit fikrini ifadə edən insan heç sayılmırsa, elə mən də qışqırım və yaxud da elə mən də fikrimi hamıdan ötkəm deyim, öndə dayanmağın heç bir önəmi yoxdur. Beləliklə də o fikir özlüyündən formalaşır. Amma demək lazımdır ki, qışqırmağa ehtiyac yoxdur. Görürsünüz, hər bir yerdə fərqlidir bu mövzunun izahı. Qışqırmağa ehtiyac yoxdur, öndə dayananlar var. Sizə növbə gələndə fikriniz dinləniləcək. Əgər orada həqiqətən də fikrə, sözə, çəkiyə dəyər varsa. Sözün çəkisi o qədər ağırdır ki, sözə dəyər verənin gözündə. Orada necə gəldi, nə cür gəldi, sözdür də, dedim də, keçdi kimi danışmaq, elə bilirəm ki, o dəyəri gözdən salır, çəkini gözdən salır. Sanki görməzdən gəlirik. Ona görə boş danışmaqdansa lazımı yerdə, lazımı qaydada və nəyə lüzum varsa onu ifadə eləmək daha doğru olar. Xeyra xanım, sizə dərin təşəkkürümü bildirirəm ki, bugünkü verilişdə bizimlə aktual problemi müzakirə etdiniz. Əminəm ki, cəmiyyət üçün faydalı məlumatlar ötürə bildik. Mən təşəkkür edirəm dəvətiniz üçün, qonaq etdiyiniz üçün. Mən də ümid edirəm ki, faydalı ola bildik və faydalı ola biliriksə nə xoş bizə. Çox sağ olun. Sağ olun.